Bakı görüşü öncəsi təlimatı Ermənistanın daxili auditoriyasına hesablanmış məlumatı. Çünki təmas vəziyyətində atəşkəsin pozulması elə bir məsələdir ki, xüsusən itkilərlə müşahidə olunan atəşkəs pozulması iki tərəfli bəyan olunmalıdır. Təbii ki, Müdafiə Nazirliyinin məlumatı Ermənistan Baş Qərargah rəisinin yaydığı məlumatı təkzib edir ona görə ki, onlar məlumatı bilərəkdən daxili auditoriya üçün formalaşdırırlar. Əks təqdirdə əgər atəşkəs pozulması baş verirsə, bizim Müdafiə Nazirliyinin mətbuat xidməti də bunu açıqlayır. Yəni, atəşkəs pozulması qeyri-adi bir şey deyil ki, o Azərbaycan tərəfindən gizlənilsin. Biz bilirik ki, Praqa görüşündən sonraki mərhələdə hətta atəşkəsin pozulması statistikası artaraq gedib Ermənistan tərəfindən. Amma bu Soçi görüşünün öncəsi biraz psixoloji informasiya müharibəsi həm daxili auditoriya üçün ermənilər güya ki, hansı mövqeləri əldə ediblər, hərbi güclərinin buna imkan verdiyini öz daxili auditoriyasına servis edirlər. Ondan təbii ki, bu əməliyyat şəraiti bütün təmas vəziyyəti boyunca silahlı qüvvələrimizin nəzarətindədir. Xüsusən də cəmiyyətimiz bilməlidir ki, artıq əməliyyat şəraitinə nəzarət edəcək bütün strateji yüksəkliklər Azərbaycan silahlı qüvvələri nəzarətindədir və döyüş mövqələrimiz elə bir şəraitdə yerləşir ki, yalnız Ermənistan bizim döyüş mövqələrimizə qarşı atəşkəsi poza bilər. Hansısa bir əməliyyat keçirmə, uğurlu əməliyyat keçirmələri mümkün deyil. Yoxsa mən bir məsələni də öyrənmək istəyərdik. Dünən elə sosial görüşündə Ermənistan baş naziri Nikol Paşinyandan bir açıqlama gəldi. Qeyd elədi ki, biz regional bütün kommunikasiyaların icra olunmasında, reallaşmasında maraqlıyıq. Amma Azərbaycan, daha doğrusu Ermənistan ərazisindən keçən kommunikasiyalara məhz Ermənistan özü tam nəzarət etməlidir. Sizcə bundan baş nazir nə demək istəyir? Bilirsiniz, əslində burada mövqələrimizin üst-üstə düşmədiyi, əsas anlaşa bilmədiyimiz məqamlardan biri, xüsusən indi ermənilər onu kommunikasiyalar deyir, biz isə konkret Zəngəzur koridoru ifadə edirik. Biz Ermənistandan əslində sülh sazişinə gedən yolda və yaxud ayrıca istəyimiz Ermənistan bizə Araz boyu Naxçıvanla 44 kilometr bir sərhəddə İran, Ermənistan, Naxçıvanla Azərbaycanın şərqini, qərbini birləşdirən bir koridor istəyirik. Koridor demək ki, yüklər burada nəzarətsiz həyata keçirilsin və Rusiyanın Federal Sərhəd Xidməti bu koridora nəzar etsin. Ermənilər isə deyir ki, biz koridor vermək istəmirik. O demək ki, biz də gömrük xidməti təşkil edəcək və xüsusən də o dediyimiz o 44 kilometr məsafədən yox, o Biçənəy, Şahbuz, Naxçıvana, Laçından gedən yolu bəzən belə deyək, Kəlbəcər istiqamətindən və Qazaq istiqamətindən gələn yolları təklif edirlər ki, hansı ki bu iqtisadi olaraq, uzunluq məsafə olaraq həm də gömrükdən keçmə baxımından Azərbaycanın mövqeyi ilə uyğun gəlmir. Əsas anlaşa bilməyəcəyimiz məqamlardan biri budur ki, hansı ki Ermənistan qəbul etmir, amma biz demişik bizim qırmızı xəttimizdir. Koridor ya ermənilər tərəfindən belə deyək, sülh sazişi fonunda verilməlidir ya da biz o koridoru bu və ya digər formada açılmasına nail olmalıyıq. Bu əslində həmin o koridor Türkiyə ondan sonraki mən gələcəkdə şərqdəki Türk dövlətlərindən birləşdirici bir xətt olduğundan İran da biraz Ermənistanı buna açılmaması yönünə dəstəkləyir. Çünki bu açılmasa Ermənistanda bu keçəcək koridor İranla hansı ki bu 44 kilometr ərazini həm Ermənistan ərazisindən də keçə bilər, İran ərazisindən də keçə bilər. İndi bu güclərin əslində Ermənistanın da İranın da Azərbaycan üzərinə qəbul etmədiyi bu koridor məsələsi iqtisadi fayda çıxarı üzərindəndir. Amma biz bilirik ki, indi hələ sülh sazişi bu koridor üzərinə də bu kommunikasiyaların açılması üzərində fikirlər tam konkretləşməyib. Yəni ki, biz istədiyimiz tam koridorun açılması məsələsidir. Ermənistan isə kommunikasiya yollarının. Amma indi digər bir məsələlər də var da bunun fonunda ki, hansı ki bizim Laçın koridoru var,
Laçın koridoru, əgər koridor kimi ermənilərə rəva bilibsə, alternativ olaraq Ermənistan da bizə hər hansı bir formada koridor verir. Heç təkdir. Bunu təkdir etmək bilməlidir ki, Laçın koridorunun funksiyası da onlar necə ki koridorun onların nəzarətində olması kimi olacaq. Laçın koridoru da bizim nəzarətimizə keçəcək və ondan sonraki mərhələdə ermənilər bu məsələyə yenidən qayıtmalı olur.